və bu günləri Respublika prokurorluğuna çağırılmışdınız. Nə ilə bağlı idi? Hə, deməli, Respublika prokurorluğunda 6-nın yarısına çağırmışdılar. Bu yolla, molla bağlı biraz gecikdim. Amma Eldar Sultanov qarşıladı. Sonra baş prokurorun birinci mavini Rüstəm Usubov qəbul elədi. Söhbət elədik. Xeyr, təxminən belə burdaydı sizdə bir yarım saat 40 dəqiqə söhbət oldu. Həm müxtəlif şeylərdən, yəni Mehman Əliyevin hər halda məsələsi, müsahibəsi çox qabardığına görə, biraz da deyəsən başqa əllərində elə sübut eləmək üçün mən Facebook statuslarımı, müxtəlif yazılarımı çıxardıblar. Mən bir neçə gün əvvəl Facebook statusu yazmışam ki, Mikail Cabbarov təhsili xaraba qoydu, indi getdi, vergini xaraba qoyur. Ona etiraz edirlər ki, niyə belə yazıbsan? Ondan sonra bu Kooperasiya Universiteti haqqında bir status yazmışam, orada bazar olduğuna dair, Eldar Quliyev deputatın. Onu şey elədilər ki, niyə yazıbsan bazardır, rüşvətdir filandır. Mən də elə yeri gəlmişəm, Rüstəm Usubovdan xahiş elədim. Rüstəm Usubova müraciət elədim. Dedim, Korrupsiya Qarşı Mübarizə İdarəsində müraciət eləmişəm, sizə şəxsən müraciət edirəm. Xahiş edirəm, o bazarı dayandırın orada. Çünki orada baş verən prosesləri mən dəqiq bilirəm. Ona Azərbaycan təhsil haqqında söhbət elədik ki, çox yaxşı təhsil var. Mən də dedim, valla, mənə elə gəlir ki, elə deyil. Və özünə də dedim, Rüstəm müəllim, siz sözə prokuror kimi yanaşırsınız, mən sözə redaktor kimi yanaşıram. Əslində, biraz fərq oradadır. Ondan sonra mən bu vaxt, bu yaxınlarda gündəliklərimi oxuyanda o vaxtdan bir gündə müsahibə yadıma düşmüşdü. Gördüm, Güllaz Qəmbərliyə verdiyim, o da moderator azda geri, 3 il bundan əvvəl, 4 il. O müsahibədə, niyə o müsahibəni təkrar veribsən, orada bəzi adamlar, deyirəm, bu 4 il, 5 il əvvəlin müsahibəsidir. Niyə veribsən, deyirəm, xoşuma gəlib vermişim. Bir də, deməli, Mehman Əliyevin təbii ki, müsahibəsi ətrafında söhbət getdi. Ki, Mehman Əliyev düz demir, Mehman Əliyev biz qəbul eləmişik burada. Mən də deyirəm, valla, Mehman Əliyev çox tanınmış jurnalistdir, Mehman Əliyevi müdafiə eləməliyəm, eləyirəm. Mehman Əliyev də bu sözlərinin və iddialarının hamısını özü də deyir, sübut eləməyə hazırdır və bunu dəfələrlə deyib. Ki, yox, sən onu sən vermə, sən çox nüfuzlu jurnalistsən, səndən istifadə eləyir Mehman Əliyev, səndə verir müsahibəni. Deyirəm, valla, mən müsahibəni mən istəmişəm Mehman Əliyevdən və Mehman Əliyev məndən 100 dəfə tanınmış, 100 dəfə populyar jurnalistdir. Dünyada da tam Mehman Əliyevi tanıyır, Azərbaycan mətbuatında generalı. Sonra bir başqa yazı haqqında məndən ehtirazlarını bildirdilər. Əfqan Sadıqova, Əfqan Muxtarlıya, Əziz Orucova mən bir status yazmışdım. Ədalətsiz məhkəmələr günahı yoxdur. Yəni, sən niyə məhkəməyə ədalətsiz deyirsən, sən niyə deyirsən ki, Əfqan Muxtarlıya apar topar iş verdilər, deyirəm, o ki, Əfqan Muxtarlıya son söz haqqı vermədilər. Və niyə Əziz Orucova deyirsən ki, çox iş verdilər, deyirəm, Əziz Orucova vəbşə cinayət yox idi. Və Əfqan Sadıqova niyə belə? Deyirəm, ki, Əfqan Sadıqovdan bir ili götürüblər, indi qaytarıb ona təzədən iş verir. Yəni, belə normal söhbətlərimiz oldu və bütün bu yazıların hamısının yer aldığı bir xəbərdarlıq tərtib eləyiblər ki, və Əvəz Zeynallı, sən bu xəbərdarlığa imza. Dedim, valla, biz gəlin sizlə anlaşmamızı pozmuyaq. Bizim sizlə münasibətlərimiz müddətində şey yoxdur. Yəni, xəbərdarlığa imza atmaq məsələsi yoxdur. Mən ona imza atmayacaq. Onu da görünür, hazır idilər. Biraz etiraz edərlər ki, görürsən, Eldar müəllim dedi ki, mən ona görə də protokolu hazırlamışam. Yəni, onlar biliblər ki, mən imza atmayacaq. Əvvəlcədən protokolu hazırlayıblar. Protokola da imza atdı Rüstəm müəllim. Ondan sonra da Eldar müəllim. Çox normal, onu deyim ki, çox normal qarşıladılar. Eldar, mən keçən dəfə Rüstəm Usubovla çox sərt danışmışdıq. Hətta bura mən gələndə dedim ki, valla, mənlə elə danışılacaqsa, mən ora gəlməyim. Son dərəcə səviyyəli, həqiqətən də baş prokurorun mavinində yaraşacaq şəkildə, çox qəşək şəkildə danışdıq, söhbət elədik. Ondan sonra da ruşqasını mənə verdik xəbərdarlığa imza at, əlini havada qoymadım, aldım ruşqasını. Ruşqa çox xoşuma gəldi. Dedim ki, Rüstəm müəllim, o ruşqanı mən hədiyyə eləyə bilərsiniz. O da maşallah, oradan çıxartdı bir yeşə belə karabka, bunun içində bu ruşqalardandır. Bu belə. Bu ruşqanı da Rüstəm müəllim mənə hədiyyə elədi. Çox sağ olun. Eldar müəllim də deyir ki, bizim ruşqayla gelib bizim əleyhimizə yazacaq. Dedim, yox, ruşqayla yazmıram, mən klaviatura ilə yazıram.
Yəni son dərəcə bu belə bir söhbət oldu. Mən də xəbərdarlığı imzalamadım. Dedilər ki, bizi yazılarına diqqət elə izləyirik. Ölkədəki ictimai, zaten xəbərdarlıqda da onu yazmış. İctimai siyasi vəziyyət həssasdır. Sizin yazılar ictimai rəy formalaşdırır. Sizin sözünüzə reaksiya verirlər. Sizin sözünüz ictimai rəydə fikir yaradır. Ona görə də Rüstəm müəllim dedi, mən çox xahiş edirəm yazılarınızda diqqətli olun. Mən də dedim, mən hər zaman diqqətliyəm, çalışacağam. Əgər ölkə ictimaiyyətinin rəyinin formalaşmasında bizim rolumuz varsa, onun məsuliyyətini daha da təbii ki, anlayıram və çalışacağam o şeylərə də diqqət eləyək. Təbii ki, bizim işimiz təhqir eləmək, böhtan atmaq, uşaqdan aşağı vurmaq deyil. Amma bu məsələdə yekun olaraq məndə o qənaət var ki, məsələ Mehman Əliyevin müsahibəsi məsələsidir. Mehman Əliyevin müsahibə məsələsi çox ciddi narahat eləyib hər kəsi. O biri yazıları onun qulağına qoyub, çünki mənim hər yazımdan nəsə tapmaq mümkündür. Mən hər zaman yazı yazıb, ümumiyyətlə hər yazıdan nəsə tapmaq mümkündür. O yazılarda bunun gözünə qatıblar. Mehman Əliyevin müsahibəsi daxilində çox böyük narazılığa səbəb olub. Xüsusilə İlham Əliyevi kimlərsə inandırıblar o məsələyə. Və mən də dedim, o problem yoxdur, Mehman Əliyev onu hər zaman, hər yerdə də deyil. Onunla bağlı.